Əhəbbəllah mən əhəbbə Hüseynə. Deyir, Hüseyni sevən Allah sevir. Mələklər göstərəcək ki, bunun bu günahı var, bu günahı var, bu günahı sayacaqlar. Deyəcək, Hüseyni sevir, Hüseyni ki sevir. Qaldı. Dirənən yeri budur. Hüseyndən keçmək olmur. Filan əməli, filan əməli, filan günahı, filan işləri, bu bunun ibadətin səviyyəsi. Allah necə susturacaq göy əhlini? Deyəcək ki, Əhəbbəllah mən əhəbbə Hüseynə. Allah belə susturacaq. Deyəcək, bu Hüseyni sevirdi. Mənə qulaq asanlar lütfən başa düşsün nə deyirəm. Hüseyni sevirdi, özü bir göstəricidir. Və bir lütfüdür Allahın. Qiyamət günü biz deyəcəyik ki, sənin sevgin saxladı bizi ya Əba Abdullah. Heç nəyimiz yox idi. Elə bilməyin biri çıxıb minbərdən təvazökarlıq eləyir Ramazan ayında. Xeyr, xeyr.